Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler Relokatorundan 4 oktyabr saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən, radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə buludlu hava şəraitinin davam edəcəyi gözlənilir, əsasən yağmursuz hava şəraiti proqnozlaşdırılır.